anadan gəlmə fiziki məhdudiyyətim var. Amma buna baxmayaraq, mən həmişə uşaqlıqdan rəsim çəkmişəm, toxumuşam, tikmişəm və dərsləri oxumuşam, mütaliə etmişəm. 2005-ci ildən Gülsam Əlilərin Rehabilitasiya İctimai Birliyini təşkilatı qurdum özümdək başıma. Gülümsəyən gülümsəyə yanaşmaq və yaxud xoş sözlər işlərəm, yaşamaq istəyirəm sizi görüb. İnanın, elə mesajlar gəlir sosial şəbəkədə, yəni çox məşhur insanlar da hətta heyranım sizə. Yaşadırsan mənə, daha çox belə sözləri işlərəm. Elə bu xoşbəxtliyimdir. Həyat gözəldir, yaşamağa dəyər.